Salam, hər vaxtınız xeyir olsun. Kanalıma xoş gəldiniz. Dəyərli izləyicilərim, mən bu gün ətsiz, qeyri-adi bir kotlet hazırlayıram. Sosiskalı kotlet. Bunun reseptini sizlərlə paylaşmaq istədim. Əgər sizin üçün maraqlıdırsa, mənimlə qalın. Mən ərzaqların miqdarını açıqlamada sizlər üçün qeyd edəcəm. Lazım olan ərzaqlar: sosiska, mozzarella pendiri, un, yumurta, smetan, duz, istiot. İndi hazırlamağa başlayıram. Sosiskaları gördüyünüz kimi kiçik-kiçik, kub-kub doğramışam. Bunu qabıma əlavə edirəm. Mozzarella pendirini rəndələmişəm. Sosiskanın üzərinə əlavə edirəm. Yumurtanı əlavə edirəm. Smetanı əlavə edirəm. Bunları yaxşı-yaxşı qarışdırıram. Yarım çay qaşığı duz əlavə edirəm. Bir az qara istiot. Duz istiot zövqə görədir. Və un əlavə edirəm bir az. Hamısını qarışdırıram. İçlik hazırdır. Tavamı ocağın üzərinə qoydum. Bir az bitki yağı əlavə etdim. İndi kotletlərimi hazırlamağa başlayıram. Bir ədəd yumurtanı sındırıb yaxşı-yaxşı çalıram. Bir qabda su götürürəm, əlimi islatmaq üçün. Barmaqlarımı isladıram ki, əlimə yapışmasın. İçlikdən götürürəm. Bu cür kotletlər hazırlayıram. Hazırladığım kotleti yumurtanın içərisinə salıram. Hər iki üzünü yumurtalayıb tavaya yerləşdirirəm. Siz istəsəniz un ilə, çörək qırıntısı ilə üzərini hazırlaya bilərsiniz. Kotletlərin hər iki üzünü qızardıram. Görürsünüz, çox rahat çevrilir, dağılmır. Əgər yumurta sevmirsiniz, istəmirsinizsə, yumurta vurmasaz da olar üzərinə. Sadəcə əlinizi sulayıb, hazırlayıb bişirə bilərsiniz. Qızaran kotletləri mətbəx salfetkasını sərib üzərinə yığıram ki, yağını canına çəkməsin. Kotletlərim hazırdır. İndi sizlər üçün servis edəcəm. Sosiskalı pendirli kotletlərim hazırdır. Sizlər üçün servis etdim. Mən bir yenilik etdim. Siz də edin, uşaqlarınızı sevindirin. Çox ləzzətlidir. Bişirsəniz peşman olmazsınız. Əgər bəyəndinizsə, bəyəndi düyməsinə basın. Hələ də abunə deyilsinizsə,
kanalıma abunə olun. Çünki bizim buna ehtiyacımız var. Yeni-yeni videolarda görüşənə qədər.